Salam dostlar. Bu gün feodalizm haqqında, eyni zamanda xalqların böyük köçü, Qərbi Hun və Axun dövrü haqqında danışacağıq. Bəli, feodalizm Frank dövrəsində, ümumiyyətlə Avropada xidmət müqabilində verilən feod torpaq sözündən meydana gəlmishdir. Onun sahibi feodal adlanırdı. Ona görə də bu dövrə feodalizm deyilir. Şərqdə və Qərbdə feodalizm əsasən fərqli inkişaf eliyibdir. Şərq, e, yəni biz yaşayan yer belə deyək, əsasən orada <coughs> istehasalı qüvvə azad kəndlilər idi. Torpaqlar döyətə məxsus idi. Ona görə kəndlilər vergini döyətə verirdilər. Feodaların öz təsərrüfatı yox idi. Şərqdə feodalizm Avropaya nisbətən tez meydanə gəlib gez dağılıbdır. Belə, qədim feodalizm, yəni Avropada feodalizm. Orda feodal nərdivan anlaşı var idi. Kral, hesok, baron, cəngavərlər, qraflar, onları bilirsiniz. Və orda əsasən təhkimli kəndləməyindən istifadə olunurdu. Bir qismdə azad çənt əməyindən. Orda geziyanıbdır, amma tez dağılıbdır. Ümumiyyətlə həm şərqdə, həm qərbdə kəndlilər feodalın xeyrinə birə gedirdilər, yenə yəni əvəzsiz əmək gedirdilər, heç bir qarşılıq olmadan orada işləyirdilər, körpü tikirdilər, yol çəkirdilər. Məhsul vergisi verirdilər. Feodalizmin dağılma dövründə məhsul vergisi pul tövcüsü ilə əvəz olundu. Artıq pulla ödəyirdilər vergini. Bir də kəndlər, dini dairələrə vergi verirdilər. Bu da adətən məhsulun 1/10-unu təşkil edirdi. Bəli, aşağıda feodalizmin inkişaf mərhələlərini qeyd etmişəm. Bunun mütləq bilmək lazımdır ki, erkən feodalizm nə zamandadır, şərhdə və qərbdə? İnkişaf etmiş feodalizm nə vaxtdır? Son feodalizm dövrü nə vaxtdır? Çünki bununla bağlı testlər düşür. Bəli, xalqların böyük köçü 4-7-ci əsrləri əhatə eləyir. Burada ə, Hun tayfarı nəyə görə köçəlib belə onu qeyd etmişəm. İqsa çatıntılıqlar, əhalinin sıxlığı, quraqlıq, otlaqların çatışmaması, yeni döyüş qurmaq istəyi. Bəli, bu hunlar da köçərkən əsasən alanları və qotları məğlub edirlər, onları da köçməyə vadar eləyiblər. Və bu köç nəticəsində Avropaya gələn hunlar Qərb hunları adlanırdı. Onların da ilk rəhbəri Tanrıxandır. Daha daha sonra isə 374-cü ildən Balamir onlara rəhbərlik edibdir. Bəli. Alanları və Oskot krallığını məğlub edib, 4-cü əsrin 2-ci yarısında Avropada Balamirxan Qırğız xan dövlətinin əsasını qoyubdur. Bəli, daha sonra əsas ən qüdrətli hökmdarlardan biri Attiladır. Onun hakimiyyətini qeyd etmişəm. İlk əvvəllər o, qardaşı ilə bir yerdə idarə edib dövləti, lakin daha sonra tək idarə edibdir. Elə hakimiyyətə gəldiyi il Bizansla müqavilə imzalayıbdır. Bizans illik xaraj verməyi öhdəsindən götürübdür və bir də bu müqavilə ilə ticarət əlaqə tənzimlənibdir. Bu müqavilənin bağlanması ilə Atilla və ya Attila Qərbdəki hakimiyyətini möhkəmləndirməyə nail olubdur. Bu testə düşə bilər. Daha sonra bu müqavilədən sonra Bizans Hunlara tabe olan xalqları, o Hunlara qarşı qaldırırdı. 447-ci ildə qəzəblən Atilla onların üzərinə hücum eləyir və daha ağır şərtlərlə müqavilə imzalayır. Bəli. Deməli, 2 dəfə hücumiyyətdir. 434-də və 447-də. Sonra Qalliyaya səfər eləyir, yəni indiki Fransa-ya. Oradakı Burgundları tabe edib, orlayan kimi gedib çıxırlar. 451-ci ildə Qərb Hunlanı qəbələm arasında Katalan döyüşü baş verir. Heç bir tərəf qələbə qalmır. 452-ci ildə Atilla Qəbri Romanın bəzi ərazilərini təbii edib Romanı mühasirəyə alır. Və həmin vaxtda Katalan döyüşündə Roma tərəfdən döyüşmüş qotları təzalandırır. Bəli, 452-ci ildə Roman mühasirəyə alındıqdan sonra həm papana xahi ilə, həm də xəstəlik yayılır deyə o Roma şəhərini tutmur. Bəli, geri qayıdır. Daha sonra Sasaniyə hücum etməyi planlaşdırırdı. Laçin 453-cü ildə ölür deyə bu plan yarımçıq qalır. Daha sonra Atilla'nın oğlu gəlir hakimiyyətə, o da Almanlarla döyüşdə həlak olur. Bəli, daha sonra bundan istifadə edən qotlar isyan qaldırırlar və Atilla'nın digər varisləri dövlətin bütövlüyünü qoruyub saxlaya bilmirlər və 470-ci ildə Qərbi Hun dövləti suqut eləyir. Onun ərazisində bir neçə türk dövləti meydana gəlir. Onlardan birini Atillağın oğlu yaratmışdı Cababa Macaristanda. Bəli. Axunlar. Ümumiyyətlə qədimdə kadusilər, e, deməli, daha sonra isə abdallar Azərbaycan yaşayan axunlar hesab olunurlar. Axun dövləti də Qırğız Hun kimi 4-cü əsrin 2-ci yarısı meydanı gəlibdir. Lakin axun meydanı gəlibdir Mərkəzi Asiyada, Əfqanistanı və Şimal-Qərbi Hindistanda. Bu yerləri əhatə edibdir. Paytaxtı Sakalaşay olubdur ə qərbdən qonşuları Sasanilər, şimalda isə Göy Türkləri idi. Bəli, Axun dövlətinin əsasını qoyan hökmdarı keçmirik. Bəli, Ağsubay xan, Ağsubay xanın hakimətə gəlməsi kitabınızda qeyd olunub, 430-cu il getməsi qeyd olunmayıb, yəqin ki 484 olar. O, Sasani şahı Firuzun taxta çıxmaqda kömək edibdir. Lakin daha sonra Sasanın şahı Firuz Ağsubay xana qarşı çıxıbdır. Ağsubay xan da turaq Turan taktikası ilə Firuz şahı məğlub eliyibdir. E, Sasanilərin əlində olan İran yaylasının şərqini və Türküstanı ələ keçiriblər. 484-cü ildə isə Sasaniləri məğlub edib Heratı ələ keçiriblər. Bəli. E, Sasanlı dövlətində Məzdəklər hərəkəti var idi. 481-529-cu ildə həyata keçirir. Və bu məzdəklikdə hərəkətə görə Sasanın şaha 1-ci Qubad Axunlara sığınır, qaçıb gəlir ora. Və 1-ci Qubad Axun hökmdarının qızı ilə evlənir, qohumluq münasibəti qurur. Hətta Axunlar 1-ci Qubadda məzdəklikdə hərəkətin yerinə yetirilməsinə kömək ediblər. Bəli, 5-ci əsrdə Axun dövlətində Eftalxan adlı xan olubdur. Ona görə də Axun dövlətinin ikinci adı Eftalitlər adlanır. Ağun dövlətinin ən güclü hökmdarı Mihraqoldur. 6-cı əsrdə hakimiyyətdə olubdur. Məhz Hindistanın şimal qəlbinin işğalı onun dövründə bitmişdir. Bəli, dövlətin ərazisi genişləndikcə onun idarəsi çətinləşirdi. Etirazlar başlandı. Feodal əyyanlar buna görə gücləndilər, artıq təbə olmaq istəmirdilər mərkəzi hakimiyyətə. Bununla yanaşı ölkədə müxtəlif dinlər yayılmışdı. Bu da dövlətin zəifədirdi və qonşuluqdakı birinci göytük dövləti eyni zamanda sasani dövləti bəli birləşib 567-ci ildə axun dövlətini iki yerə bölürlər axun dövlətinin çox hissəsi və soqdiana ilə bir yerdə birinci göytükün payına düşür və 567-ci ildə axun dövləti suqut eləyir